O mərkəzli AC qövsü və C mərkəzli OB qövsü verilmişdir. AOB və OCD nöqtələri bir düz xətt üzərindədir. BCD bucağı 140 dərəcə olarsa, alfa bucağını tapın. AC-nin söykəndiyi AO və OC radiuslardır, yəni AC qövsünə söykənir və bunlar radiuslardır. Həmçinin OC və OB də OB qövsünə söykənən OC və OCB də OB qövsünə söykənən radiuslardır. Yəni onlar da bir-birinə bərabərdir. Deməli ACO və OCB üç bucaqları bərabər yanlı üç bucaqlardır. Bərabər yanlı üç bucaqda oturacağı dişi bucaqların bərabərliyindən istifadə edərək qeyd edə bilərik ki, bu bucaq da alfaya bərabərdir. Həmçinin COB, AOB, AOC üç bucağı üçün xarici bucaq olduğu üçün xarici bucaq ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Yəni COB bucağı 2 alfaya bərabərdir. OC OB-yə bərabər olduğu üçün qeyd edə bilərik ki, bucaq COB bərabərdir 2 alfaya və o da bərabərdir bucaq CBO-ya. Bucaq CBO. Buradan alınır ki, DCB bucağı, yəni bu 140 dərəcə, OCB 3 bucağında 2 alfa, 2 alfa qeyd edəcəyimiz bu 2 bucağın qonşu olmayan, onları qonşu olmayan xarici bucaqdır. Deməli, 140 dərəcə bərabər olmalıdır 2 alfa, üstə gəlsin 2 alfa. Yəni, ona qonşu olmayan 2 daxili bucağın cəminə bərabərdir. Yəni, bu bucaqda 2 alfadır, bu bucaqda 2 alfadır. Deməli, 140 dərəcə bərabərdir 4 alfaya, alfa da bərabərdir 35 dərəcəyə.